Salam uşaqlar, axşamınız xeyir. Necəsiz? Bugün deməli 43-cü gündür. 43-cü günlə davam edirik. Bugün yenə concurrency, thread oradan davam edəcəyik. Dünən deməli qalmışlar race conditionda. Elə oradan bir digər topikləri də müzakirə eləyə gedəcəyik. Əla. Səs filan hər şey qaydasındadır. Bir dənə onu yoxlayayım dedim. İndi getdik. Yes. Bir dənə Word-ü filan açım. Yes. Qalmışdıq burada. Deməli, bugünkü deməli race condition'dan getdik. A race condition is a type of bug that occurs in concurrent programming when two or more threads access shared data at the same time, and the final result depends on the order in which the thread executes. İntellect açaq bir dənə. Okay. In simple terms, a race condition happens when program behaves differently each time you run it, depending on which thread wins the race, according to change shared data. To access or change shared data. Deməli, burada da göstərib. Bu nümunəni bugünkü deməli seminarda technical interview eventdə də vermişdilər. Burada deməli belə bir şey yazıblar. Counter integerdir, artırırlar. 2 dənə thread də artırır, joinlər var. Actual output could be istənilən rəqəm 2000-ə qədər. Because counter ++ is not atomic, yəni atomic bir dənə operation deyil. It consists of each 3 operation. Read the value, add 1, write the result. Multiple thread doing this at the same time can interface with each other. Yəni bu threaddə oxuyur, görür 4-dür, bu artırır 5 eləyir, bu da oxuyur, görür 4-dür, bu da artırır 5 eləyir, ikisi də 5 yazır. Amma ikisi də biri 5 yazmalı, biri 6 yazmalıdır. Deməli, race condition bildik nədir? Race condition həll olunmasına bağlı bunu növbəti aşağı hissələrdə baxıb görəcəyik. Volatile keyword düzdür, burada hər kömək eləmir. Amma atomic integer ya da synchronized block filan istifadəsi kömək edə bilər. Deməli, performance metrics in multi-threaded application. Multi-threaded applicationda 2 dənə performance metrics var. Biri latency'dir, digəri də throughput'dur. Mövzunu təkrarlayanda ona aid tasklar edirsiniz. Əgər o taskları harda götürürsünüz. Bunu deməli mən o vaxtı bir dənə kurs var idi Udemy'də. Orada baxdıqca bir dənə bunu giriş edeyim uşaqlar. Həmin kurs var idi. O kursa baxdıqca orada qeydlər götürmüşdüm. Kod nümunələri oradaydı. Mən də deməli oradan götürdüyüm kod nümunələrini indi burada təzədən üstündən keçirəm. Deməli bu kursuydu. Çox yaxşı izah eləmişdi kursda.
yəni mən burada sol tərəfdə gördüyünüz kimi cover elədiyim bütün mövzulara objects, condition variable, object as conditions bura kimi izah eləmişdi. Buradan aşağıya isə mən dokumentasiya oxuyub oradan qeydlər götürmüşdüm. Sorry, sadəcə bu 17'lər olanları dokumentasiyasına götürmüşdüm. Qalanlarını buradan götürmüşdüm. Bu kursda nə vardısa onu. 5 saatlıq bir kursdu. Prost mən bunu 2 aya falan tamamlamışdım. Çünki hər dəfə mövzunu oxuyanda onu başa düşməkdə çətinlik çəkirdim. Nə bilim, axtar falan filan. Amma çox qəşəng kursdur. Okay, davam edək. Deməli, performance metrics in multi-threaded application biri latency'dir, digəri isə throughput'dur. Latency measured in time units. Latency odur ki, time it takes to complete single task. Bir taskı tamamlamaq üçün sərf olunan vaxtı. Low latency means faster response time. Yəni aşağı latency o deməkdir ki, daha tez response time, daha sürətli, yəni qısa vaxtda daha tez həll edir də bir taskı. Throughput isə measured in task per unit time. Deməli, number of tasks completed in given period. Throughputda verilən vaxtda neçə dənə taskın tamamlanmalıdır. Higher throughput means more work done in given time. Deməli, relationship between latency, throughput, sometimes independent, bəzən throughput deməli latency'dən asılı ola bilər. Increasing throughput doesn't always reduce latency. Sometimes conflicting. Increasing parallelism improves throughput but can increase contention leading to higher latency. Deməli, bir-birindən asılı da ola bilərlər ya da konfliktdə də ola bilərlər. Bəzən throughput'u artırmaq amma throughput'u artırmaq deyir, həmişə latency'ni azaltmaq demək deyil və paralelizmdə throughput'u artırır, ancaq yüksək latency'yə səbəb ola bilər. Latency nədir? Yəni taskın daha gec tamamlanması. Reducing latency in multi-threaded application. Breaking task into subtasks, divide the work into smaller subtasks. Latency'ni azaltmaq üçün taskı kiçik tasklara bölürük. Run those tasks in parallel across multiple threads. Latency formula. Yəni, məsələn, bir dənə task var, böyük bir taskdır. Biz bunu bir dənə thread istifadə edəsək, biz bunu həll edəcəyik, tutaq ki, 20 saniyəyə. Biz o taskı bölürük 4 hissəyə və 4 dənə korda bunu paralel olaraq run edirik. Nəticədə 5 saniyə həll eləmiş oluruq. Çünki hər bu 4 hissənin hər biri 5 saniyə çəkir. 5 saniyə həll eləmiş olur. Latency də odur ki, time divided n. T is total time required for single threaded execution. N is the number of threads. Yəni biz 20 saniyə bütün taskı həll edirdik. Böldük onu 4 hissəyə, 20 böl 4. 5 saniyə indi bütün taskı həll eləmiş oluruq. Hansı ki, latency'miz azaldı, daha tez həll oldu problem. Belə. Increasing n reduce latency, but only up to certain point. Yəni bu taskın sayını artırmaq latency'ni nə edir? Azaldır. Amma bu müəyyən bir yerə qədərdir. Biz taskın sayını elə yer ola bilər ki, artırarıq, o artıq latency'ni azaltmaz. Əksinə mənfi təsiri olar. Bu da nə vaxt baş verir? Əgər taskın sayı core'un sayından çox olarsa. Deməli, what is the maximum number value of n? Ideal case n equal number of cores. If non-blocking input, output or interruptions. Əgər blocking input, output yoxdursa və ya heç bir interruption yoxdursa, ən yaxşı halda n bərabər olmalıdır core'un sayına. Reality, other process consume CPU and memory, so the actual ideal n is lower than the total number of cores. Yəni realda isə
Nə olur? Bu n core'un sayından bir dənə az olur. Bir dənə və ya bir neçə daha az olur. Hyperthreading logical versus physical cores. Many modern CPU have hyperthreading. Mean logical cores doesn't equal physical cores. Hyperthreading improves throughput but doesn't double performance. Deməli, hyperthreading throughputu artırır, ancaq performansı artırmır. Best case, use number of physical cores for CPU-bound task. If the task involves input, output, or waiting, then n can exceed the number of cores. Əgər input-output taskıdırsa, n deməli core'un sayından çox ola bilər. Ən yaxşı halda physical core'un sayını qədər istifadə edəcək CPU-bound CPU tasklar üçün. Input, output və ya waiting olduğu halda isə n deməli core'un sayından çox ola bilər. Burada da deməli latency-ni göstərir ki, latency equal total time bölünsün neçə dənə taskımız varsa o. Cost of parallelization aggregation. Parallelizing tasks isn't always free. Consider the following cost. Thread creation, management overhead. Creating thread has cost. Too many threads can lead to thread thrashing, excessive context switching. Synchronization overhead. If threads need to share data, logs, mutex may be required, reduce efficiency. Solution isə minimize shared state and use thread local storage where possible. Deməli, thread hər dəfə yaradandakı costdan danışır ki, hansı ki thread thrashing-ə də səbəb ola bilər, çox thread istifadə etmək. Synchronization overhead də deyir ki, threadlər əgər data share etməyə ehtiyac varsa, logs və mutex require edə bilər, hansı ki efficiency-ni azaldır. Bu halda da thread local storage əgər mümkündürsə istifadə etməyi tövsiyə edir. Load balancing issues. If subtasks are unevenly distributed, some threads may finish earlier than others. Solution isə use a work stealing approach where idle threads take task from busy ones. Deməli, nə deyir? Əgər tasklar unevenly bölünübsə threadlər arasında, bəzi threadlər digərlərindən tez bitirə bilər öz taskını. Bunu da həll etmək üçün work stealing approach istifadə etmək olar. Hansı ki, idle threadlər məşğul threadlərdən götürür taskları və başlayır onları işləməyə. Aggregation cost. Once all subtasks finish, the result must be aggregated. This reduces speed up if merging result is costly. Axırda deməli o n dənə task var. O n dənə taskı axırda biz aggregate etməliyik. Nə vaxt bəzən isə bunları merge etmək costly ola bilər. Bu da speed sürəti deməli nə edir? Azaldır. Types of task in parallel computing. We can categorize tasks into three types. Fully parallelizable tasks can be completely broken down into independent subtasks. Deməli, fully parallelizable task can completely broken down into independent subtasks. Məsələn, image processing, each pixel can be processed independently. Hər bir piksel ayrıca deməli işlənə bilər. Bir-birinə asılı deyil. Rendering in games, different object can be rendered in parallel. Optimal strategy. Use as many threads as cores. Core'un sayı qədər thread istifadə etməyi deməli. Optimal strateji budur. Unbreakable sequential task. Bəzi tasklar isə ardıcıldır və onlar deməli bölünə bilmir. Must be executed in order. Müəyyən bir ardıcıllıqla execute olmalıdır və cannot be parallelized. Example, recursive function calls where next step depends on the previous one. Sorting algorithms like insertion sort, not easily parallelized. Optimal strategy, keep
such task single-threaded and optimize execution speed. Partially parallelizable tasks. Some part can run in parallel, but others must run sequentially. Bəzilərində deməli bir paralel run ola bilər, digərisi sequential olaraq davam etməlidir. Məsələn, sorting algoritmlər split array can be parallelized. Merging requires sequential execution. Database queries, filtering rows can be parallelized. Mən bu sözü təfsir edəmirəm deyəsən düzgün. Combining ama sequential olmalıdır. Optimal strategy determine bu nədir? Speed up equal o form olsun düzgün yazmamışam böyle ehtimal. Bölmə əməliyyatıdır deyəsən bu. Fraction of the task that's parallelized. Number of threads. Sn equal 1 bölünsün 1 çıx p. Burada da p bölünsün n. Fraction of task that's parallelizable. Parallelizable olan tasklar. Bölürük number of threads. Task'ın sayını Məsələn, 80% paralel ola bilər. Bu o deməkdir. 1 bölünsün 1 çıx 0,8. Yəni 1 böl 0,2. Bu olur nə? Bu olur nə? Sequential. Bu 80% bölürük thread'in sayına. Bu da olur nə? Paralel olan. Mən nə deyir? Speed up with n processors or parallel units. Proportion of the task that can be parallelized. And one the part of the task that must remain sequential. Number of processors. Sequential portion limits the overall speed up no matter how many processors are added. Even with infinite number of processors, maximum speed up is həmişə bu sequential üçündür. Bu isə suppose 80% can be parallelized. 4 prosesorlandır. Necə olur? Böyle olmalı. Bir çıkıyor burada da böyle bir şey. Speed up 2.5. Boşa düşmedim. 100 prosesorunun speed up 4.76. With infinite processor speed up 5. So even with unlimited parallelism, speed up is kept to 5x because of the 20% sequential bottleneck. Why it matters? It shows diminishing returns. Adding more processors doesn't always yield proportional speed up. It helps in system design decision, balancing parallelism, efforts versus cost. Yəni bu nə qədər sürətlənə biləcəyini göstərir. Başa düşdüm.
partially parallelizable tasklarda prosesin sayını artırdığımız halda, hansı ki n, bu number of threads yox da gəldik, number of, əslində eyni şeydir, thread, yox, eyni deyil. Eyni deyil. Threadin sayını artırırıq, yəni paralel olduğu üçün bu, paralel run olan threadlər olur. Ya da prosesin sayı. Okay, deyək də belə deyək. Yəni, partial parallelizable taskda prosesin sayını artırdıqda sürət nə qədər artır, onu ölçmək üçündür. Partial parallelizable taskda da bir hissə sequential olduğu üçün, hansı ki bu, artıq bir nöqtədə müəyyən rəqəmdən artıq bu speed up edə bilmir. Hansı ki 80% parallelizable taskda bu 5-dir. 5-dən artıq biz bunu speed up edə bilmərik. 5-də yəni infinite number of unlimited parallelismdən olur. Görün, bunu mən nə? Parallelizable. Parallelizable. Okay. Parallelizable. Okay. No. More thread does not always mean better performance. Burada da bildik ki more thread, more core processor doesn't always mean better performance. The optional number of threads depend on number of physical cores. Physical core'un sayı, whether the task is CPU bound or input-output bound. CPU bound taskda deməli, core'un sayına bir dənə az olanda yaxşıdır. Input-output boundda isə, səhv bilmirəmsə, core'un sayından çox olsa da yaxşıdır. Deməli, CPU bound tasks should have less thread than count of cores for but one should have more than count of cores. Düz başa düşmüşük. Bunun da səbəbi most of their time during computation, CPU cycles, deməli. Typically, you want at most the number of physical cores. If you run more thread than cores, thread will compete for CPU time. Yəni, CPU time üçün növ threadlər yarışacaq. Context switch overhead, which can actually reduce performance. Deməli, real rule of thumb, threads, number of cores, sometimes tiny bit more if tasks occasionally block. Input-output boundda isə tasks that frequently wait on external operation, disk, network, database queries. Salam Əli, çox sağ ol. API calls, bottleneck waiting for input-output, not CPU. You can run more threads than CPU cores because many of them will be idle. Çünki bir çox thread gözləyəcək network call üçün ya API call üçün o idle vəziyyətində olduğu üçün CPU artıq consume eləmir. Bu halda biz CPU core'un sayına artıq thread istifadə edə bilərik ki, performansı daha da artıraq. Deməli, cost of thread synchronization and aggregation. Use thread pool instead of creating too many threads. Bir də thread pool var idi. Burada aşağılarda bir yerdədir. Ona da gələrik. Deməli, additional resources, image, processor, color, space.
Bu task da var deməli burada. Color image latency calculation. Deməli belə bir şəkil var. Bu ağ hissələrini buradakı qırmızılara rəngləməkdir. Thread istifadə edəməyib single thread application istifadə edəndə sürət az olur. Çünki bütün şəkil, bütün pikselləri bir dənə thread işləməyə çalışır. Daha sonra biz nə edirik? Şəkli yuxarıdan aşağıya doğru hissələrə bölürük. 3, 4 və s. Və onların hər birini bir dənə thread tərəfindən rənglənməyini tələb edirik. Bu halda da asinkron programming oxumusan artıq. Deməli, asinkron programming hansıdır? Threadləri oxuduq, context switch, daemon thread, sonra race condition falan bunlara baxdıq. İndi nümunələrlə bir davam edirəm. Non-blocking techniques. Yox, bunu oxumamışım. Burada da deməli necə eləyir? Image oxuyur. Burada image, sonra bir də new image eləyir. Recolor var. Sonra da yazır. Recolor multi-threaded, bir də single thread. Öncə single thread olana baxaq. Single thread. Start time, axırda da recolor eləyəndən sonra end time, bunlar print edir. Recolor'da da nə edir? Heç nə. Buffer, left corner, top corner, yuxarıdan aşağıya doğru oxuyub. Bunu və paralel programmingi də oxuyarsan. Tamam. Deməli, yuxarıdan aşağıya, sağdan sola bütün hamısını rəngləyir, recolor eləyir. Recolor'da da heç nə. Əgər bozdursa, bu ağ hissələr götürməli idi məsələn. Boz hissələrdirsə, onları götürür, belə bu şəkildə dəyişir. Əks halda isə olduğu kimi qoyur yerinə. Təzə dəyərlərini set edir. Burada da red falan bunlara. Burada create RGB colors from colors. Burada da bunları shift edir. Green, blue falan. Bunu çox qəşəng izah eləmişdi. Bunu hətta oradan baxarıq. Nəysə, belə. Bu single threadeddir. İndi gəlin bunun sürətinə baxaq. 106 milisaniyə. İndi bir də bunu deməli multi-thread olana baxaq. Multi-threaddə isə nə edir? Start time buradan götürür with hide threadlər, number of threads. Burada məsələn 3 dənə thread göndərmişik. Amma 11 ən yaxşı halıdır. Gəlin biz 3 ilə başlayaq elə. Burada deməli threadin sayı qədər height-a vurur. Deməli thread multiplier. Məsələn, birinci threaddirsə, 0-cı threaddirsə, bunun hündürlüyü nədir? Məsələn, 5 bölür 5-ə, hər hündürlüyə bir dənə thread düşür. Neyse, bunu götürür, top corner və recolor eləyir. Thread də başladır, sonra başlatdığı threadlər də join edir ki, bir-birini gözləsin. Axırda da end time-ı deməli şeydir. Sistema 71. Yəni 3 dənə threadimiz olanda 71-dir. 6 eləyək. 6 eləyəndə 114. Oy, azaldı yox. Deməli 5 106. Bəs mən 3, deməli ən yaxşı 3-dür. Okay. Bəs mən bir dəfə nə vaxt idi? 11 yazmışdım. Yox, səhv verirəm. Deməli ən yaxşı halı 3-dür.
Hə. Gəl buna buradan baxaq. Haradaydı o? Ha, budur. Bu hissəni izah edir əslində. Mən çox maraqlı gəlmişdi bu. Burada deməli deyir ki, pixel represents smaller element of the picture displayed on screen. Bu heç. Image is nothing more than two-dimensional collection of pixels. Color of pixel can be encoded in different ways. Deməli, a few frequently used group of pixels color encoding are deməli, luma, brightness, two chroma, RGB, red, green, blue, bir də bunlar var. Nəsə, biz ARGB memory representation'a baxacaq. Burada bu alfa deməli nəyi göstərir dayanmaq? Parlaqlığı idi, yoxsa nə idi? R stand for transparency. Transparency üçün. Represent this color in memory as follow. Belə red, green, blue. Ən sağda blue'dur, sonra green'dir, sonra red və bu. As we can see, each component is represented by 1 byte, 8 bits, so value of each component is in the range of 0 and 255. Since we have 4 bytes, we can store entire color pixel in variable type of integer. Integer'da 4 byte olduğu için bunu istifadə edir. The image processing example, we have following methods that extract individual components of pixel. Deməli, bu nədir? Red'i götürmək üçün gəlir, deməli, 1, 2. Soldan ikinci byte, yəni bunu götürür və 16, 2 byte bunu shift edir. Hara shift edir də? Sağa doğru. 1 byte, bit, 16 bit, sorry. 8 bit, 16 gəldi, red'i götürdü. Green'də isə 8, sadəcə blue'dan bura 8 gəldi, bura çıxdı. Blue'da isə heç cür shift etməyə ehtiyac yoxdur, elə bu şəkildə götürəndə blue'nu verir artıq. Let's explain each method in particular math that happens to get each color component. In order to get particular component, we need to first get rid of all the other color components in pixel while keeping desired component. To achieve, we apply bit mask. Bit mask define which bits we want to keep and which bits we want to clear. We apply bitwise AND with belə in binary to get rid of a component since x and 0 equals 0. x0 equals 0 for any x. Yəni 0 olanlar hamısı 0 olacaq. Bizə lazım olan 0-dan fərqli olanı götürəcək, hansı ki f-dir. We apply AND with 0f 1 in binary to keep the value of component since x1 equal x for any x. Burada da məsələn 0,54 saxladıq, qalanlar 0,0 götürdük. Burada 0,32 bunu götürdük, qalanlar 0,0 getdi və sair blue'da doldu ki. However, after applying bit mask, we are not done. We still need to shift the byte representing our component to the lowest byte. For example, in the red method, we apply bit mask deməli buna və alırıq 54 belə bir şey. İndi bizə lazım ki, buradakı sıfırlar geçsin. Ona görə də shift edirik. Gəlir çıxır bura.
So we need to shift all the bits in the result of bit mask to the right using this operator. Blue üçün ehtiyac yoxdur. Green üçün deyir 8. Qırmızının olsa izah elədik. Oy. Combine eləyəndə də heç nə tərsinə olur. Blue'nu gəlib bura deməli birbaşa qoyuruq. Green üçün artıq sağa yox, sola shift edirik. Yenə red üçün də eyni şəkildə. Gəl blue'nu qoyduq. Gəl buradan green, buradan red. Belə. Ay, mən deyəsən sağla solunu qarışdırdım bunu. Second byte, shift 1 byte to the left. 1 byte left. Burada ama ne inir? Burada sola. Bu 54'ü getirir bura. Ha. 54 getirir bura. Okay. Ha, işte başa düşdükdə sağa sola shift edir. Burada da korun sayını artırdıkça necə olduğunu gördüm. Şəkil dəyişdi, belə rəngləndi. Benim. Deməli, throughput. Throughput, the number of tasks completed in given period, measured in task divided time unit. Throughput is the number of tasks completed per unit of time. It's typically measured as throughput, number of tasks completed, time taken. It reflects how much work a system can handle in given period. Important, throughput is different from latency, which is time it takes to complete a single task. If want to perform as many tasks as possible, we need throughput as performance metric. When throughput important, when you want to maximize the amount of work done in the shortest possible time, servers, data processing system, parallel computation, ideal for high load systems or batch processing. Okay. Deməli, verilən vaxtda məsələn 4 dənə task həll edir. Ways to improve throughput, breaking task into subtask, decomposition, goal smaller piece of work can be processed faster in parallel. Instead of storing one large array, divide it into chunks and sort. Instead of sorting one large array, divide it into chunks and sort them in parallel, like merge sort. Decomposing tasks can improve overall throughput if the subtasks can be processed in parallel or with less blocking. Və throughput normalda, praktisdə deyir ki, individual T-dən daha az olur. Subtask bölünsün vaxt. Running task in parallel, assign each independent task to separate thread or process. If you have an independent task and T time, T is the time to complete one, then max theoretical throughput equal and divided T. But in real system, there are overheads, context switch, synchronization, number of CPU core limits through number of CPU cores limits through parallelism. Still, parallelism is often the most effective way to improve throughput for independent tasks. Schedule each task on separate thread. In this case, theoretical throughput is n divided T, but in practice, this is much more likely to achieve. Reason is that tasks are inherently unrelated and independent from each other. Yəni normalda theoretical olaraq maksimum throughput n divided T-dir. Subtaskın sayı bölünsün vaxt. Məsələn, verilən vaxtda tutaq ki, 5 dənə subtask varsa 5 dənə subtask həll ola bilər. Amma əslində elə deyil, çünki context switch, synchronization, blocking falan bunlar baş verir. Ona görə daha az olur. Deməli, throughput, throughput, the number of tasks completed in given period, measured in task divided time unit. Throughput is the number of tasks completed per unit of time. It's typically measured as throughput, number of tasks completed, time taken. It reflects how much work a system can handle in given period. Important, throughput is different from latency, which is time it takes to complete a single task.
Deməli, thread pooling, reusing a pool for worker threads instead of creating destroying thread per task. Bunu mən niyə yazmışam burada? Burada izah edilmə proseduru yazmışam. Nümunə yoxdur daha doğrusu. Why creating thread is expensive memory and time, how it improves throughput, reduce latency per task, no thread creation delay, keep CPUs busy with new tasks, ensure a controlled number of threads, avoid resource execution. Executor service istifadə olunur cavabı da bunun üçün. Creating thread once and reusing them for future tasks instead of creating threads. Okay. Burada da necə olur? Burada deməli task var. Yəni, məsələn, task gəldi, thread 1, 2, 3, 4 istifadə edir. Digərləri sırada gözləyir. Saniyədə, məsələn, 4 dənə task həll edir. Digərləri sırada gözləyir. Sonra, məsələn, bu artıq busy deyil, idle vəziyyətinə keçdi. Növbət task gəlir bura və s. Deməli, throughput, maximize task per time. High throughput equal better system capacity. Task decomposition enables finer grained parallelism. Only help if task can run concurrently. Bu neydi? Yadımdan çıxdı. Decomposition neydi? Paralel olmaq da. Enable finer grained parallelism only helps if subtasks can run concurrently. Parallel execution run independent tasks at once. Most impactful if tasks don't block each other. Thread pooling reduce thread management overhead, save time, memory and boost throughput. Burada da sual var. We are running an HTTP server on single machine. Handling of HTTP requests is delegated to fixed size pool of thread. Each request is handled by a single thread from the pool by performing a blocking call to an external database, which may take variable duration depending on many factors. After the response comes from the database, a server thread sends HTTP response to the user. Assume we have a 64-core machine. What would be the optional thread pool size to serve HTTP request? Mən bunu birinci dəfə həll edəndə səhv cavab demişdim. Demişdim ki 64 ya da 64-dən bir dənə az. Amma burada nəzər almaq lazımdır ki bu server deməli nə edir? External database request göndərir. External database request göndərir, yəni CPU bound task deyil. Input output bound taskdır. Burada external database call var. Hansı ki bizim 64 dənə core var. Əgər 64 dənə thread istifadə edəsək, bu 64 threadin tutaq ki 64-ü də database request göndərdi. İndi hamısı bunların idle vəziyyətindədir. Yəni dayanıb gözləyirlər ki, database-dən cavab gəlsin. Soruları, requestləri qəbul edə bilməyəcəklər. Gözləyəcəklər. Bloklanacaq. Ona görə biz eləməliyik ki, threadlərimizin sayı çox olsun core-un sayından. Yəni 64-dən çox olmalıdır. Ki boş qalmasın. Requestlər də şey eləsin, deməli, handle edə bilsin. Deməli, since threads are not in running state all the time while serving incoming requests, we may have all the threads blocked on input-output waiting for a response from database, but the CPU is not actually executing any task. So if we create more threads to handle the incoming request, we will get better throughput.
There is no way of knowing the best number of threads ahead of time, since more thread means more requests can be handled, but also more overhead and context switch. So we need to perform a load test. Requests are handled by fixed size thread pool. Each request gets a thread from pool, makes blocking call to database. The thread just waits while database responds. Send response back to client. The machine has 64 cores. Why not just 64 thread? Are doing blocking. Most of them spend waiting, not using CPU. And CPU is free. More thread than core can be beneficial. Waiting for DB, other group can serve request. How more thread improve throughput? If you only have 64 or all blocked, 20 or 200 or 300, some are waiting, other ready to handle incoming request. Beğenilen throughput artar, ama 200-300'də threadin olmağı sonra context switch'in çox olmağı deməkdir. 200-300 çox değil mi? Burada deyir ki, niyə 10.000'dən thread istifadə edilməyək? Çox thread, çox memory usage deməkdir. Context switch deməkdir. CPU time wasted switching between threads. Two threads under utilization, lots of idle CPU. Too many thread, overhead inefficiency. You need sweet spot. Yaxşı bir deməli thread sayı götürməli. Optional thread pool size. There is no magical number. It's depend on average time waiting on input output. DB-dən gələn cavab üçün average vaxt nədir? Onu nəzərə almalıyıq. CPU time hər bir request üçün nə qədər lazımdır? Memory per thread, desired latency. So what do we do? Load testing. You simulate real traffic and observe throughput, latency, and CPU memory usage. Then you tune the thread pool size until you're handling most requests with acceptable latency without overwhelming the system, CPU and memory. Yəni nə deyir? Deyir ki, load testing edirsən. Rule of thumb. If you want starting point, if you have a blocking input output, and common formula is optional thread count equal number of cores multiply wait time, compute time. Gözləmə vaxtının üstünə 1 gəlib number of core vururuq. Tutaq ki, gözləmə vaxtı 500 milisaniyədir. CPU compute time'a bölüb üstünə 1 gəlir. CPU time to process request 10 milisaniyədir. Biz nə edirik? 64 dənə core vurulsun. Bir üstüdə bu da edir 3200 thread. Bu da deyir approximate. 3200 thread istifadə etmək olar ki, and needs real testing. Bu assume edir bu numberları. The 64 core machine doesn't limit you to 64 code because your workload is input output but not CPU. More threads help improve throughput up to a point. But too many thread system overhead. Load test eləmək lazımdır ki. Find the best thread pool size. İndi gəldik atomic operation. Item plus var idi deməli. İndi onu həll eləmək üçün atomic operationlar istifadə etmək. Hansı ki bu item plus is not atomic. You wrote atomic operation is an operation that happens once. There is no way to interrupt it. Deməli item plus 3 dənə operation var. Read the current value of item from memory, add 1 and write result back to item. So this is not atomic. Another thread can interrupt between these steps. Bunların hər hansı birinin arasında digər thread access edə bilər. What's happening in your program? Burada incremental thread olmalıdır. Hardadır?
Bu değil. Aa. Bu nedir? Bayaqki HTTP throughput HTTP server nümunəsidir. Bu nədir bəs? Atomic operation. Ana keçməmişdən əvvəl buna baxaq. Bu ne bir oldu? Number of thread bir demişik. Search. Ha, burada thread pool istifadə edir. Start edir. Nice. Deməli. Increment, decrement. Ha, atomic burada olmalıdır nəticə. Bir nəsə bunu sonra qayıdarıq. Başa niyə belə oldu. Hə, deməli, haradadır bu? Hə, biri deməli artırır, increment, digəri azaldır. Biri 1000-dən artırır, digəri 1000-dən azaldır. Biz də bunu nə edirik? Gəlirik burada bu threadləri, bir dənə increment, bir dənə decrement threadi var. Başladırıq, join edirik, gözləyirik. Biri 1000-dən artırır, biri 1000-dən azaldır. Biz nə gözləyirik? Gözləyirik ki, 0 olsun da dəyər. Düzdür. Çünki niyə? 1000-dən artır, 1000-dən azalt. Amma elə olmur. Biz başqa dəyər götürürük. Bunun da səbəbi bu item plus-plus'ın və minus-minus'ın atomic olmamalıdır. Two thread can interface with each other. Raise condition example. Şimdi item 5'dir. Read item 5'də. Bu da read item 5 edir. Bu 6'ya artırır. Bu da 4 artırır. Bu yazmamışdan qabaq B yazılır. 4 olur. Oy. Neyse, ikisi birbirine yarış halındadır. Kim tez yazdı, o yazdı. Now thread are resume. Write item 6. Sonra da bu yazılır. 5 gözlənir. Ama ne olur? Səhv olur. What is synchronized in Java? Asynchronous keyword is used to prevent multiple threads from accessing the same critical section of the code at the same time. It ensures thread safety by allowing only one thread to hold the monitor log for an object at a time. Why is this needed? Imagine two thread colon increment decrement option. Bayaqki raise condition yaranan example düzgün işlətmək üçün bizə lazımdır synchronize, hansı ki prevent edir ki digər thread eyni bloka akses eləməsin.
o birindən eyni anda. Way to use synchronized metod istifadə edə bilərik bu şəkildə. Bütün metod bloklanıb, lock olub. It locks the current object this. It locks on the current object this. If one thread is in increment, no other thread can enter any other synchronized method on the same object. Yəni bu klassdakı synchronized olan metodlara iki thread eyni anda akses edə bilmir. Synchronized block kimi istifadə etmək olar? Sadəcə kodun bir hissəsini synchronize etmək olar. You control what objects you are locking on. Locks in this case. More fine-grained control. Only critical code is locked. Always allows you to use different locks for different operations if needed. Your example explained. Block level locking. Burada da nə etmişik? Deməli, bayaqki integeri olduğu kimi saxlamışıq. Atomic integeri dəyişməmişik. Sadəcə nə etmişik? Synchronized block istifadə etmişik. Bu synchronized block da operation'a atomic olmağına kömək edir. Çünki lock edir bu bloku. Və synchronized block istifadə etmişik. Burada mən get item üçün də istifadə etmişəm synchronized. Amma əslində getter və setter üçün ehtiyac yoxdur. You can use custom block objects to synchronize. Only one thread can access this block at a time. Synchronize method locks on this. Whole method is locked. Block, you choose what object to lock. Locking purpose prevents race condition, thread safety, pitfall, mixing locks. This is this versus custom lock. Yəni, indi gəldik əsas məsələ, volatile. Bu, hər dəfə yadımdan çıxarılır ki, volatile nə işə yarayır, necə işləyir. Bunu, məsələn, yaxşı yadda saxlaya bilmirəm, ya da başa düşə bilmirəm. Nə vaxt volatile istifadə etməliyim, nə vaxt synchronize. For better performance, we should synchronize as little as possible. When to synchronize? Running, suspected. Most operations are non-atomic. All reference assignments are atomic. We can get and set reference to objects atomically. Get və set deməli atomikdir. Çoxu non-atomikdir. Reference assignment və get set atomikdir. Reference assignment və get set atomikdir. Yəni burada object var, reference assignment var, A equal B, bu atomikdir. Atomic operations get and setter. Getter atomikdir. Yenə setter atomikdir. Vesaire. All assignments to primitive types are safe except long and double. Deməli, primitiv tiplərə olan assignmentlar safedir. Long və double'dan başqa. Bunun da səbəbi 64-bit olmaqları deyəsən. That means reading from and writing to following types. Int, short, byte, float, char, boolean. Bunlar safedir. Long and double are expectations because they are 64-bit longs. Java cannot guarantee even if you have 64-bit computer. Atomic operations, long and double. Deməli, nə baş verir? Longun upper boundu 32 bit, bir də lower boundu 32 bitdir. Eyni şəkildə double üçün də. X equal y deyəndə bu gəlir lower boundu deməli də upper boundu da nə etməlidir? Update etməlidir. Amma elə ola bilər ki, bir update olsun, digər olmasın. If you declare volatile double and long variable, read from and write to them
are atomic and thread safe. On the other words, they are guaranteed to perform by single hardware operation. Yəni volatile o deməkdir ki, single hardware operation. Volatile keyword in Java is used to guarantee visibility of change to the variable across thread. Okay. Volatile change'in görünməsi deməkdir. Synchronized blokun lock olması deməkdir ki, digər thread access edəməsin. Volatile heç nəyi lock eləmir. Yəni accessin qarşısını almır. Volatile sadəcə threadlərin elədiyi dəyişikliyin bunun üzərində görünməsi şeydir. İndi görək düzgün başa düşdük. What volatile does ensure visibility across threads. When one thread writes to volatile variable, other threads will see the updated value immediately. It prevents thread from caching the variable in CPU core or register. Deməli, when one thread writes to a volatile variable, other threads will see the Yəni thread A əgər nəsə dəyişiklik eləyirsə, thread B görür ki, bu dəyişiklik nədir? Volatile budur. Thread B-nin ora access'in qarşısını almır, sadəcə thread B-yə informasiya verir ki, bu updated oldu, dəyəri budur. It prevents thread from caching the variable in CPU core or register. Prevent instruction reordering. The compiler or CPU won't reorder read writes around volatile variable, so it provides a happen before guarantee. Deməli, a write to volatile variable happens before any subsequent read of that variable. What volatile does not do? It does not guarantee atomicity for compound action like onlar. It does not lock anything. Other thread can still interleave and cause race condition. Think of volatile as don't cache this variable. Always read-write it directly to and from main memory. Volatile boolean running true while running. Do verb. If another thread set running false, this thread will see the change immediately, even if the value was cached. While long and double are special. Normally, bunlar dediği 64-bit may be updated in two 32-bit halves on 32-bit JVMs. Without volatile, another thread could see a partially updated value, torn read. Marking them volatile ensures they are written atomically as 64-bit values. Deməli, volatile visibility across threads, prevent caching by threads, prevent instruction reordering, atomicity of compound operation. Deməli, compound operationların atomicisini təmin eləmir. Atomicity of long double only if volatile. When use volatile when you are only reading writing a variable, no compound logic. Plus plus, minus minus kimi logic yoxdursa istifadədə. You need visibility but not mutual exclusion. Is running, shutdown requested, initialized. Difference between synchronized and volatile. Deməli, visibility-ni hər ikisi garanti eləyir. Atomicity-ni synchronized garanti eləyir, amma volatile yox. Blocks other threads synchronized block eləyir, volatile block eləmir. Allow compound operation synchronized. Yes, bu yox. Performance volatile sürətlidir, çünki no blocking. Amma, volatile sürətlidir, çünki no blocking.
Synchronize yavaşdır çünkü thread locking, unlocking threads. Use for multiple variables. No. Yes, boşa koydum onu. Use volatile when you have a single variable that's read and written by multiple threads. Operations are simple read-writes, no compound action. Like where volatile ensure change to running as visible immediately. Burada volatile istifadə edə bilmirik. Çünki race condition var. Check eləyir, write eləyir. Even if counter is volatile, two thread might read 0 and both write 1. Use synchronize when you need to perform compound operation, read, modify, write. You need mutual exclusion, one thread at a time. You work with multiple shared variables. Example. Only one thread enters method, read, modify and writes are atomic. Burada deməli soruşuram ki, can I use volatile with synchronize? Yes, but usually unnecessary. If you are using synchronize, you are actually ensuring visibility, atomicity, so adding volatile is redundant most of the time. Summary, when to use what? Single variable, just read, write, use volatile. Compound, use synchronize. Multiple shared variable involved, use synchronize. Avoid looking for performance. If safe, volatile adds overhead. Synchronize the overhead element. Mutual exclusion, blocking, synchronize. Use volatile for visibility, simple flags or configs. Synchronize for anything involving logic or multiple steps. Never use volatile alone for compound operations, listat, etc. Don't combine both unless there are very specific visibility plus ordering requirement. Böyle bir example var. Which of the following operations are atomic and free of race condition? Bir dənə get counter deməli atomikdir. Çünki getter setter atomikdir. Increment counter deməli compound action olduğu üçün nədir? Race condition'a səbəb olur. Belə. Your understanding is close sampling. Volatile keyword in Java guarantees atomicity of read and write operation, variable of certain data types like long and double. However, for operation like increment, a volatile variable which involves multiple steps, volatile does not make entire operation atomic thread safe. If only ensures that read-writes are directly from and to main memory, prevent issues like caching, instruction reordering. Compound operation, volatile does not protect against race condition. Multiple thread could read, update value simultaneously. Volatile makes individual read-write operations atomic. It does not make compound operations like increment thread safe. Gəlir atomicity of primitive operations. Bu qalsın. Bunun sonrasında sonra davam edək çünki başım ağrıdı. Salam, çox sağ olun. Bundan sonrasında yorulduq. Bundan sonrasında sabah davam edək. Atomicity'yə qədər gəldik. Ay, biraz da getsəydik deadlock, trendlock falan buralara gələcəkdik. Amma artıq getmir. Qalsın bunları da sabah davam edək. Belə. Belə uşaqlar, çox sağ olun gəldiniz. Maraqlı keçdi bu gün. Bir neçə mövzuya baxdıq. Sabah qaldığımız yerdən davam edərik. Özünüzə yaxşı baxın. Hələlik. Sabah görüşənədək. Bye bye.